Fərz edək ki, bu yaxınlarda 200 min dollarlıq ev almışsınız və bu məbləğin 25%-ni ilkin ödəniş olaraq ödəmisiniz. Beləliklə, 50 min dollarlıq ilkin ödəniş etmisiniz və qalan 75%-i isə bankdan borc aldınız. Belə ki, bankdan 150 min dollar kredit aldınız və aylıq ödənişlərlə krediti və faizi ödəyirsiniz. İndi sizə deyək ki, həyatınızda nəsə baş verdi. Ola bilər ki, siz və ya həyat yoldaşınızdan biri işini itirdi. Və belə ki, ipoteka ödənişlərini ödəmək qabiliyyətinizi səhv qiymətləndirmisiniz və buna görə də ödəməkdə çətinlik çəkirsiniz. Hətta artıq ipoteka ödənişlərini edə bilmirsiniz. Beləliklə, bu vəziyyətdə sizin üçün bir neçə variant var. Bir seçim, evi satmağı cəhd edə bilərsiniz. Başqa seçim, evi banka geri verə bilərsiniz və buna girov deyilir. Başqa bir videoda girov halında nə baş verdiyini daha dərindən araşdıracağıq. Bu videoda bank əmlakı almaq niyyətindədir və ona hərracə çıxartmağa çalışacaq. Hərracə çıxara bilməsə, bank əmlakı sahib olacaq. Yəni onu alacaq və ola bilər ki, sonra da satmağa çalışacaq. Bu sizin üçün yaxşı bir seçim deyil. Bu kreditinizi mürəkkəb edəcək və növbəti bir neçə il və ya illər ərzində hər hansı bir kredit növlü xüsusi ilə də ipoteka krediti almağınızı ciddi şəkildə çətinləşdirəcək. Buna görə də satış seçimindən yararlanmaq istəyəcəksiniz. Təəssüf ki, hal-hazırda mənzil bazarı kəskin şəkildə aşağı düşür. Evin kredit məbləğindən daha bahalı satmaq istəyirsiniz, amma bunu edə bilməyəcəksiniz. Bazarda təklif həqiqətən aşağıdır. Təkliflər 120 min, 130 min civarındadır və həqiqətən əmlakçı ilə bazarın eviniz üçün nə ödəməyə hazır olduğunu müzakirə edəndə anlayırsınız ki, Dəhşət məzəmlə komissiyasına və bütün başlay ödəmələri ödədikdən sonra evdən sizə təxminən 120.000 dollar qalacaq. Deyək ki, siz hələ də bankdakı kreditiniz üçün 150.000 borclusunuz. Kreditiniz hətta sadəcə faiz ödəməli ola bilər, lakin hətta 1 və 2 ildən sonra belə yəqin ki, siz kreditinizi ödəyə bilməyəcəksiniz. Məbləğ 140.000 və ya 145.000 ola bilər. Ev üçün isə yalnız 120.000 pul ala bilərsiniz. Onda nə edə bilərsiniz? Siz evi 120 min kimi bir qiymətə satmaq istəmirsiniz və kreditdə 150 min borcunuz var. Beləliklə, hələ də bu ev üçün 30 min dollar ödəməli olacaqsınız. Baxmayaraq ki, artıq sizin deyil. Bu vəziyyətdə nə etmək olar? Bir seçim ki, bu seçim həmişə olmur, banka qısa satış edəcəyinizi bildirməkdir. Qısa satış evi kredit borcunuzdan daha az qiymətə satmaqdır. Beləliklə, bunu yazın. Məcburi etmək məcburiyyətində deyil. Anlay edə bilər. Çünki satacağınız əmlak bankın borcunu sığortalayır. Əksər hallarda bunu etmək istəməyinizin səbəbi budur ki, qısa satışda bəzən bank kredit qalığını bağışlaya bilər. Beləliklə bir tərəf bankı güzəşt etməyə inandırmağa çalışırsınız. Beləliklə məsələn banka gedib vəziyyəti izah edirsiniz. İşinizi itirdiyinizi və ödənişdə çətinliklərin olduğunu, daşınmaz əmlak komissiyaları və başda ödənmələri etdikdən sonra bu ev üçün cəmi 120 min pul ala bildiyinizi deyirsiniz. 150 min borcunuz olsa da 30 mini bağışlamalarını istəyirsiniz və bax bunu edə bilər. İndi bu vəziyyətdə belə çox-çox-çox diqqətli olmalısınız. Bu barədə bankla danışıqlar aparılmalıdır, çünki hələ də kredit agentliklərinə siz haqqda şikayət edə bilərlər bu qirov qoymaqlarından daha pis bir haldır. Beləliklə, bağ borcunuzu bağışlamaq və qısə satışa cəzə vermək məcburiyyətində deyil. Həmçinin bunu gizlətmək, yəni kredit agentliyinə şikayət etməmək məcburiyyətində də deyil. Lakin danışıqlarının bir hissəsində siz onları inandırmağa çalışmalısınız və ya bunu kredit agentliklərinə bildirməkləri üçün onlara inandırıcı davranmalısınız. Digər problem qısə satışla bağlıdır. Və bu çox az insanın nəzəri aldığı bir şeydir. Tutaq ki, bu aldı 30.000 dollar bağışlandı. Daxili gəlir xidməti bunu gəlir hesab edə bilər. Beləliklə, bu vəziyyətdə gəlir vergisi ödəməli ola bilərsiniz. Sual yarana bilər ki, biri krediti bağlayırsa, niyə bu gəlir hesab olunur? Belə düşünək ki, əgər daxili gəlir xidmətləri bunu gəlir kimi nəzərə almazsaydı, birinin digərini kompensasiyasında böyük bir boşluq olardı. Əgər ki mən ödəniş etmək istəsəm, deməli bu mənə. Bu ödəniş edəcəyim adamdır. Mən onlara borc verə bilərəm. Deyək ki, onlara 100.000 dollar borc verə bilərəm. Sonra isə bu məbləği bağışlaya bilərəm. Beləliklə, bəlkə mənim üçün iş görmələri üçün onlara 100.000 dollar verdim. Bu kredit verməklə pul köçürməsi olardı. Amma hər dəfə pulu bağışlasan, bu belə olardı. Kimə vergi tutulan bir hədiyyə etmək və ya bir növ gəlir verməklə tamamilə eyni olardı. Buna görə qısa satışa həmişə bu ssenaridə də edə bilməyəcəksiniz. Ancaq eviniz kreditin dəyərindən ucuza satılarsa, evi kreditin dəyərindən az qiymətə satmağınıza icazə vermək üçün bağlı danışıqlar apara bilərsiniz. Digər seçim bankın girov götürmə prosedurinə başlaması və ev sahibi olmasıdır ki, bu hüzvi bank üçün maliyyətli işdir. Ancaq burada əsas məsələ, hətta bank sizə evi kredit məbləğindən ucuzə satmağa icazə versədə, həqiqətən qaldığı bağçlayacağına və kredit agentliklərini şikayət etməyəcəyinə əmin olmağa ehtiyacınız var.